Bloger Mehman Hüseynov 2 illik həbsdən sonra martın 2-sində azad edilib. O, azadlığa çıxdıqdan sonra ilk olaraq 14 il əvvəl Monitor jurnalının qətlə yetirilmiş redaktoru jurnalist Elmar Hüseynovun məzarını ziyarət edib. Mehman Hüseynov bu həftə keçirdiyi mətbuat konfransında bloger işini, azad jurnalistika və media hüquqlarının müdafiəsi işini davam etdirəcəyini bildirib. Azərbaycanda bütün siyasi məhbusların azad edilməsinə çağırıb. Mehman Hüseynovla onun həbsi, jurnalistikanın müdafiəsi və medianın durumunu müzakirə etmişik. Mehman bəy, mən ilk öncə sizi azadlığa çıxmağınız münasibətilə təbrik etmək istəyirəm. Həqiqətən də sizi azadlıqda görmək çox xoşdur. Azadlıqda olmaq necə bir hissdir? İlk növbədə bütün izləyiciləri və sizi salamlayıram ki, məni dəvət elədiniz bu proqramınıza. Azadlıq elə bir şeydir ki, yəni o deyim var ki, insan əgər ruhən azaddırsa, o qapalı şəraitdə də azaddır, açıq şəraitdə də azaddır. Və nəzərə alsaq ki, mənim ruhum ruhən azad insan olduğum üçün, yəni mənim üçün o azadlığın dadının fərqi yoxdur. Yəni mən həbsxanada olduğum zaman da özümü azad hiss eləyirdim. Mehman bəy, sizin 2 il həbsdə olmağınız beynəlxalq hüquq müdafiəçiləri tərəfindən haqsızlıq kimi qəbul edilir. Onlar sizin ümumiyyətlə həbs edilməməli olduğunuzu bildirirdi. Bununla bağlı nə demək istərdiniz? Onlar tam haqlı bir bəyanat yayıblar. Mən bütün müsahibələrimdə və Azərbaycan xalqın özü də bilir ki, Mehman Hüseynov bugün və əvvəllər də belə deyək də mübarizəsini bu ölkədə həmişə mübariz bir vətəndaş kimi tanıyırdılar. Həmin mübarizə nədən ibarətdir? Həmin mübarizə ondan ibarətdir ki, mənim istəyim Azərbaycanda azad mətbuatın yaranması, azad cəmiyyətin, demokratik ölkənin yaranmasından irəli gəlir. Və bugün mən azadlıqdayam. Əvvəl də bilirsiniz ki, dediyiniz kimi 2 il həbsdən azad olmuşam. Və həmin o cəzam, əslində o həbs cəzası mənim sırf jurnalistika və blogerlik fəaliyyətimlə bağlıdır. Çünki mən dəfələrlə sosial şəbəkələrdə və digər platformalarda həmişə məmur öz başınalığını çəkib ictimailəşdirmişəm. Ölkədə baş verən sosial və siyasi problemləri çəkib göstərmişəm. Korrupsiyoner məmurların qeyri-qanuni mülklərini çəkib göstərmişəm və bu fəaliyyətimin qisasını məndən almaq üçün ona görə məni şərliyib 2 il müddətini azadlıqda məhrum ediblər. Düşünürdülər ki, bu müddətdə məni islah eləyib, indi belə deyək də, məni düzgün yola gətirə biləcəklər. Amma yenə də mən bildirirəm ki, məni həbs yolu ilə mənim gördüyüm o düzgün yoldan çəkindirmək qeyri-mümkündür. Mehman bəy, həbsdən çıxdığınız gündən siz özünüzü siyasi məhbusların azad edilməsi işinə həsr edəcəyinizi bildirmişsiniz. Bu fəaliyyətinizi necə aparmağı düşünürsünüz? Biraz var, biraz öncə mən paylaşım da elədim ki, artıq mən həbsdə olan və 2013-cü ildə əsgər ölümlərinə son tələbi ilə etiraz bildirən mənim dostum və gənc fəal İlkin Üstəmzadənin ailəsini ziyarət elədim və düşünürəm ki, həbsdə olan bir adam kimi onu dəqiq bilirəm ki, həbsdə olan o siyasi məhbusun ən böyük sevinci, ən böyük hədiyyəsi onun üçün çöldə çətinlikdə qalan ailəsini adil vətəndaşlar, əgər kimlərsə ziyarət edirsə, mənəvi dəstək olursa, bu həmin insanlar üçün böyük bir hədiyyədir. Və ona görə də mən də çağırış elədim ki, bütün Azərbaycan xalqı kimin imkanı var, kim
siyasətdə anlamı olan, olmayan kimin imkanı varsa bu ailələrin mütləq ziyarət eləsinlər. Və Azərbaycan hökumətinə də çağırış göndərdim ki, bu gün Mehman Hüseynov azad etməklə bu hər şey demək deyil. Çünki mənim dostlarım hələ də həbsdədir, haqsız olaraq həbsdədir. Ona görə düşünürəm ki, bu fürsətdən istifadə edib biz Azərbaycan hökumətinə çağırış eləməliyik ki, qarşıda gələn Novruz bayramı ərəfəsində digər siyasi məhbusların ailələrini sevindirsinlər və bu addım bu hökumətə ziyan gətirməz, tərsinə başucalığı gətirər. Ona görə də bu fürsətdən istifadə edib düşünürəm ki, Azərbaycan hökuməti müsbətə doğru bir addım atmalıdır. Mehman bəy, jurnalistikanın müdafiəsi sahəsində hansı işlər görmək istəyirsiniz? Jurnalistikanın müdafiəsi, deməli, hal-hazırda ölkədə, yəni, özünüz də yaxşı bilirsiniz ki, azad mətbuat demək olar ki, yoxdur və qismən azad olan insanlar qalıbsa onların da səsini boğmağa çalışırlar və bugün o prosesi, yəni haqqı pozulan o jurnalistlərin necə müdafiə etmək olar sualını əsasən həbs olunmuş insan üçün ən birinci lazımlı bir adam o vəkildir və nəzərə alsaq ki, bizim ölkədə vəkil qıtlığı var. Yəni hüquqi baxımdan onlara dəstək olmaq mən düşünürəm ki, çox yaxşı bir iş olardı. Ona görə düşünürəm ki, Azərbaycanda əgər bundan sonra və hələ də həbsdə olan jurnalistlər də var bildiyiniz kimi, onlara dəstək, mənəvi dəstək əlbəttə ki, olmalıdır, amma hüquqi cəhətdən dəstək də mütləq lazımdır. Çünki həbsdə olan insanın ən böyük, gözləntisi həftədə ən azı bir dəfə onun yanına vəkili gəlsə, onun işinə maraqlansa, çöldə baş verən prosesləri ona danışsa, bu psixoloji olaraq həmin insan üçün bir yaxşı effekt verir. Ona düşünürəm ki, yəni haqqı pozulan jurnalistlərin yanındayıq və hüquqi baxımdan da kömək eləməyə həmişə hazırıq. Mehman bəy, siz korrupsiya hallarının aşkarlanması və ifşa edilməsi ilə bağlı çəkdiyiniz video süjetlərlə populyarlaşmışdınız. Bu işi davam etdirəcəksinizmi? Nə zaman başlayacaqsınız bu fəaliyyətinizi yenidən davam etdirməyə? Mütləq şəkildə ki, bu istiqaməti də boş buraxmaq olmaz. Mən düzgün vurğuladınız, əvvəl də korrupsiyoner məmurların qeyri-qanuni mülklərini, biznes şəbəkələrini ifşa edib paylaşırdım və bundan sonra da bu istiqamətdə işlərimi davam etdirməyə hazıram. Sadəcə bunun üçün texniki resurs tələb olunur. Nəzərə alsaq ki, mən 2 il həbsdə idim, azadlıqdan məhrum idim. Texniki baxımdan biraz məndə zəifçilikdir. Ona görə ki, texnika hər gündən günə inkişaf edir və o yeniliyi xoşlayır. Yəni, indi maliyyət cəhətdən biraz problem var. Ona görə düşünürəm ki, bir müddətdən sonra yəni maliyyə durumumu düzəldib, texniki durumumu düzəldib. Texniki durum ondan ibarətdir ki, yəni kamera, kompüter,